Son zamanlar Azərbaycanda baş veren qəzalarda Toyota Prius markasını günahlandırırlar. Sizcə belədirmi? Biz de bunun araşdırmasını apardıq və günah Toyota Prius'dadır, yoxsa sürücüdə bunu dəqiqləşdirmək istədi. Ümumiyyətcə, Toyota Prius necə maşındır? Gəlin birlikdə öyrənək. Pis maşın deyil, normal maşındır, ekonom maşındır. Keyfiyyət bir dənə benzin az işlədir. Yüngül maşındır, manövrlara girmək olur, normal girirsə. Çox gözəl maşındır. Yəni, bəlkə də deyirəm, Azərbaycanda Prius kimi maşın yoxdur. Niyə? Gündə 3 kilometr yol gedir maşın, yanmır. Bir də yerdə dağılmır, tolka yağından başqa, yağın dəyişilir də. 17 il mən ustası işləmişəm, stajım var, maşın ustası. Yəni, bu kimi maşın görməmişəm. Bu canavardır, maşın da öyrək bu, Allah'ın da olsun. Çox zeynə bilir bu suyla işləyir, yox bu benzinlə işləyir. Amma dəf kimi maşındır. Çox keyfiyyətli və yaxşı maşındır. Ekonomluğu ən üstündə tuturam. Plus da detalları keyfiyyətlidir. Yəni dağılmır. Çox gec-gec dağılır. Nasazlıq barəsində heç bir problem yoxdur. 400 min, 500 min gedib. Məndəki 560 min gedib. Bu Prius 560 min gedib. 560 min gedmiş Prius'da Zavaskoy amortizatorlar azadı qalmış hələ üstündə. Tezə dəyişdirmişəm. Şaravoylar azadı tezə dəyişdirmişəm. Hələ zavod idi. Plus haqqında nə deyə bilərəm? Allah bunu düzəldən canı sağ eləsin, başqa heç nə. Ekonom rejimdir, qardaş. Hər şey də super. Bunu Prado firması yığıbsa belə çıxmasın. Deməli, Prado kimi möhkəm bir maşındır. Kamaz girməyən yerə girir bu. Azərbaycanda elə yollar yoxdur ki, Plus ora girməsin. Heç Kamaz girməsə də bu girir. Əladır, superdir, razıyıq. Ekonom rejimdir, qardaş. Gündə 400 km, 500 km yol sürük. Maşında qırılmaq söhbət yox. Yəni, irə olur. Benzin də qutardı, akkumulyatorda ayırdın. Yenə saldın 15 dənə sonra səni zaprap qeyd çatdırır. Prius belə öz keyfiyyətlərinə qalsa klimat kontrolundan tutun. Salonun genişliyi, kondisioneri, avtopilotu, ondan sonra bagaj həcmi olsun, motoru olsun, yəni xadavoy sistemi olsun. Həqiqətən çox dözümlü və çox keyfiyyətli maşındır. Bir şey ki, yəni Toyota maşını, yəni Toyota'dır. Rahat maşındır, komfort maşındır, ekonom maşındır. Yəni zamanəvi maşındır, belə deyək. Prius haqqında mən həmişə Prius haqqında elə Prius danışıram hər yerdə. Prius'un bu maşının heç bir minusu yoxdur. Sadəcə sürücülərdən çox şərsin. Amma Prius dünya standartlarına uyğun olan bir maşındır. Təbii sürücüdə Prius nə edəsiniz? Maşındır da bu dili yox, ağzı yox. Düzdürmü? Mən oturmuşam burada, mən durduğum yerdə maşın geyib ona dəyməyəcək, mən qaz verim ki, elə bir götürək sizdən, sizin maşınız var. Məsələn, bu qış parkı yanı gündə bir dəfə keçirsiniz. Düz deyil, amma biz 50 dəfə keçirik bura. O qədər ən çox qəza kim törədməlidir? Prius. O baxımdan irəli gəlir. Bir də ki, düz 14 saat, 15 saat maşın sürürlər də olmalıdır deyil, robot deyir ki. Sürücülər, yəni belə deyim də, qanunsuz olaraq istənilən adama verəndə maşını belənsə də olmalıdır da. Bu təbii olan bir şey. Tam sürücülər şəhərdə çoxdur. Çıxırlar yazıq Prius'undan günahlar. Çıxırlar bir dənə Prius götürürlər, tırıb getdi, svetofor bilmir, rayondan gəlib misal üçün də yəni belə deyir. Svetofor bilmir, yol qaydalarını, nişanlarını bilmir. Hər də gəldi, girir, o elə eləyir, belə eləyir, axırda da gelib qəza törədir. Maşın sayı olaraq da Prius ekonom maşını olduğu üçün bizim hazırki ölkənin vəziyyətində də benzin qiyməti olsun və ya da nə olsun Prius'u sürmək sərf edir deyə çox adam Prius alır. Prius'dan istifadə edir ki, yəni puluna qənaət eləsin. Maşın sayı da Prius olaraq çox olduğuna görə qəza olur. 10 maşının biri misal üçün ikisi Prius'dur. Qəza olan kimi ortada Prius var. Qəza olanda olur. Amma Aslanoy necə deyirlər, sürücülərdən çox şey asılıdır. Məsələn, mən bunu 7 ayda sürürəm. 7 ayda heç bir qəza məndə olmur. Qarda da sürmüşəm, yağışda da sürmüşəm. Sadəcə səhlənkarlıq. Prius normal maşını. Ekonom. Работа с ними отлично. Вот. Но еще Prius не виноват в чем-то авария на этот. Это водитель. Prius здесь ни при чем. Araştırmalarımız nəticəsində məlum oldu ki, Toyota Prius çox gözəl, konfortlu və ekonom maşınlar sırasındadır. Yalnız qəzalarda məncə elə sürücü özü günahkardır. Elə sürücülərimizin dediyi.